Aprelin 18-i gecə saatlarında Xaçmazda 15 yaşlı Bağırov Elçin Elmanoğlu bataqlığa düşüb. Elçin Bağırov Niyazabad kəndi ərazisində dəniz sahilində yerləşən bataqlıqda boğulub. Hadisə şahidlərinin dediyinə görə yeniyetmə at belində malqara otaran zaman bataqlığa yıxılıb. At sudan çıxa bilsə də Elçin xilas ola bilməyib. Yeniyetmənin axtarışlarına Fövqəladə Hallar Nazirliyinin Sularda Xilas Etmə Xidmətinin əməkdaşları, dalğıçlar və kənd sakinləri cəlb olunub. İlkin mərhələdə yeniyetmənin meyitini aşkarlamaq mümkün olmayıb. Yalnız traktorlar vasitəsilə kanallar açılaraq su hövzəsi boşaldıldıqdan sonra səhər saatlarında Elçin Bağırovun meyiti aşkarlanıb. Meyit aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, Elçin Bağırov Niyazabad kənd tam orta məktəbinin 9-cu sinifində təhsil alırdı. Aprelin 17-sində məktəblinin 15 yaşı tamam olub.